sən şey veriblər, lakin özü getmişdik, deməmişdik, bizdən xəbər yox idi. Son Qubada Gülüstan Elmi Bədii Məclisinin növbəti yığıncağı keçilib. Məclisi açıq elan edən sədr Şəhməd Seyid Məmmədov Quba rayon mədəniyyət evində yer ayrılığına görə məclis adından rayon rəhbərliyinə minnətdarlığını bildirib. Abbas Qulağı Bakı xanımın banisi olduğu Gülüstan Ədəbi Məclisinin tarix boyu fasilələrlə fəaliyyətdən baxmayaraq, bugünkü günə gəlib çatması əslində 1918-20-ci illərdə 23 ay yaşamış Azərbaycan Xalq Cümhuriyyətinin eyni taliyyə yaşamasını tarix sübut edir. Elə yığıncaq da məhz Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyinə təsadüf edib. İlk öncə tarixin bu şərəfli səhifəsi yad edilib. Xüsusilə şair Böyüyağa Ağanın Cümhuriyyət şeiri tarixin bir çox səhifələrini göz önündə canlandırıb. Sıyrılıb xəncər qınından çıxmasın, bəs nə eləsin? Yandırıb düşmən ürəyin yaxmasın, bəs nə eləsin? Torpağın düşmən əlindən sağ qılıb illər, nedir? Göz yaşım deysan. Nə yatmışsan, qoca vulkan səninləyən, ayağa dur Azərbaycan səninləyən. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu şəhri yar harayıda, bu bəxti yar harayıda. Hanı sənin tufan yıxan, gürşad boğan yurda oğul oğulların. Dəli domrul qalıçın qara çoban oğulların. Çək qayalar, çək qayanı ayağına dolaq elə. Haq yolunu ayağına dolaq elə. Bayrağını Xəzər boyda bayraq elə. Şanlı istiqlalın məşəl sönməz. Sənə məhəbbətim bitməz, tükənməz, üç rəngli bayramım, şöhrətim, şanım, mən sənə qurbanam, Azərbaycanım. Üç rəngli bayramım, şöhrətim, şanım, mən sənə qurbanam, Azərbaycanım. Ötən bir ay ərzində keçirilən tədbirlər təqdimat və kitab bayramı barədə məlumat verilib. Məclis iştirakçılarından Mövlud Ağaməd, Məmməd Qədir, Sabir Neymətov, Cabir Alban Türk, Böyük Ağa Ağa, Asfar Tufandağlı, Məmməd Ağa Babaoğlu, Rizvan Qiblədağlı, Qafar Süleyman şeirlərini, Malik Gülgəm hekayəsini oxuyub. Məclisin məktəbli üzvləri Afət Rəhimova, Ülkər Həbibova öz yeni şeirlərini oxumaqla yanaşı, tanınmış şairlərin şeirlərindən nümunələr səsləndiriblər. Kərim Dünyamalı, Füzuli Baratov isə müzakirə edilən bəzi məsələlərin münasibətlərini bildirib, onlara aydınlıq gətirməyə çalışıblar. Gülüstan Elmi Ədəbi Məclisinin bu illər ərzində çoxlu kitabları çıxıb. 8 dənə almanaxı ayrı-ayrı müəlliflərin 100-ə yaxın fərdi kitabları, uşaqların o istidalı şagirdlərdən ibarət uşaqların pöhrələr, nəğmələri ədəbi almanaxı işıq üzü görmüşdür. Bizim məclisimizdə Respublikamızda ən tanımış ziyaları Kələntər Kələntərli, Ələkbər Salahzadə, Oktay Rıza, İslam Türkay, bir neçə məşhur meyxanaçı, xalq artisti Arif Quliyev və başqa dəfələrlə iştirak eləmiş bizim demə məclisimiz haqqında müəyyən öz fikirlərini Respublikanın müxtəlif xəzlərinə yazmışlar. Bizim məclisimizin şeirləri eyni zamanda Respublikanın tanımış 20-dən çox deməli mətbu orqanında işıq üzü görmüşdür. Məclisin ara sıra bəzi məktəblər, müəssisələr dəvət edirlər. Onlarda görüşlər keçiririk. Məclisimizdə yaşlı nəsillə bərabər eyni zamanda istidalı deməli uşaqlar da iştirak edirlər. Onlar həm elləri var ki, həm rəssamdır, həm şeir oxuyur, həm də başqaları şeir deklamasiya ilə ifadə eləməyi bacarırlar. Cabir Məmmədov, Emin Kərimov, Səs TV, Quba.